Kim ondan üz döndərərsə Allah ondan üz döndərər. Necə ki bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm sahabələri ilə birlikdə oturur. 3 nəfər gəlir. Onlardan biri məclisin ortasında boş yer tapır, keçir orada oturur. İkincisi məclisin sonunda, məclis qurtaran yerdə oturur. Üçüncüsü oturmur, çıxır gedir. Və sonra Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, mən sizə onlar haqqında xəbər verimmi? Deyir ki, onlardan birincisi özünə sığınacaq axtardı, Allah ona sığınacaq verdi. Hansı ki insanlarda məclisdə boş yer tapdı, oturdu. İkincisi hansı ki utandı. Məclisin sonunda məclis qurtaran yerdə gəldi, oturdu, utandı, Allah ondan utandı. Üçüncüsü isə üz döndərdi, getdi, Allah da ondan üz döndərdi. Yəni bir insanın belə bir məclisdən üz döndərməsi, uzaq qalması və gücü yetdiyi halda və ora gələ bildiyi halda gəlməməsi, yəni Allah qorusun, onun tərəfindən bir üz döndərmək ola bilər. Və Allah da ondan üz döndərər. Və buna görə insan bilməlidir ki, yer üzərində ən fəzilətli vaxtlar, ən şərəfli vaxtlar, sənin həyatında ən şərəfli vaxt bu halqada keçirən vaxtındır. Ən fəzilətli vaxtın, ən şərəfli vaxtın burada olan vaxtındır. Və buna görə bu halqaların, bu məclislərin fəzilətini bilmək lazımdır.